Barcelona Rafinha üçün təklif alıb. RTV mətbuat ajansı istinadən xəbər verir ki, adı açıqlanmayan Səudiyyə Ərəbistan klubunun Barcelona'ya təklif göndərdiyi deyilir. Sport ES'in məlumatına görə Ərəblər Rafinha üçün 80 milyon avro təklif edib. Məlumata görə bu təklif Barcelona'nı qanə eləyir. 80 milyonluq təklifin Rafinha'nın hazırki transfer dəyərindən çox olduğu bildirilir. Bu da maliyyə problemləri yaşayan Barcelona'ya kömək eləyə bilər. Xatırladaq ki, bu mövsüm Rafinha bütün turnirlərdə 28 maçda iştirak edib. 5 gol vurub və 9 məhsullar ötürmə eləyib.